Almanların Cənubi Qafqaza gəlişinin 200 illiyi münasibəti ilə Azərbaycanın Almaniyanın ölkəmizdəki səfirliyi Şəmkirdə müəllimlər üçün trening təşkil edib. İki günlük kurslar alman dilinin daha mükəmməl mənimsənilməsinə xidmət edib. Almaniyanın tanınmış universitetlərinin alimləri tərəfindən təşkil edilən seminara bölgə üzrə bu dilin tədrisi ilə məşğul olan müəllimlər qatılıb. Buna qədər sözü gedən kurslar Şəkidə təşkil olunub. İlin sonuna da digər bölgələrdə də təkmilləşdirici təlimlərin keçirilməsi planlaşdırılır. Azərbaycanda alman dili müəllimlərinin bu dilə marağı çox böyükdür. Alman dilinin təkmilləşdirilməsi isə Almaniya səfirliyinin əsas vəzifələrindən biridir. Biz Almaniya səfirliyi olaraq Şəmkir şəhərində dəfələrlə olmuşuq. Burada alman izlərini və Şəmkirin gözəlliklərinə şahidlik etmişik. Bizim bugünkü səfərimizin əsas məqsədi isə sırf 2 gün ərzində alman dili müəllimləri üçün təlimlər təşkil etməkdir. Bu təlimlər üçün Almaniya və Avstraliyadan təlimçilər dəvət olunub.